Bugün Azərbaycan xalqı Dövlət Bayrağı gününü qeyd edir. Bugün Prezident İlham Əliyevin 2009-cu il 17 noyabr tarixli sərəncamı ilə təsis edilib. Azərbaycanın Dövlət Bayrağı 1918-ci il noyabrın 9-unda Cumhuriyyət Hökumətinin iclasında qəbul edilib. 1920-ci ilin aprelində Cumhuriyyətin sübutundan sonra indirilən üç rəngli Azərbaycan bayrağı 70 il sonra 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə keçirilən sessiyanın qərarı ilə Naxçıvanda yenidən ucaldılıb. Bundan bir qədər sonra 1991-ci il fevralın 5-də Azərbaycan Ali Sovetinin qərarına əsasən üç rəngli bayraq dövlət bayrağı kimi qəbul olunub. Bugün Azərbaycan bayrağı ölkənin bütün ərazisində qürurla dalğalanır. Bayramınız mübarək.